inkişafında, əhalinin məişətini daha da yaxşılaşdırmaq, xalqın və devlətin ümumi mənafiyi üçün geniş imkanlar yaratmaq sahəsində əmanət kassaları böyük işlər görürlər. Əmanət kassaları əhalidən əlverişli şərtlər əsasında əmanətlər qəbul edir, 3%-li devlət istiqrazlarını alıb satır və əhaliyə başqa xidmətlər göstərir. Mənzil, işıq, qaz, su xərclərini ödəmək istəyən hər bir kəs öz əmanət kitabçasının nömrəsini xüsusi vərəqəyə yazıb, onu poçta qutusuna salmaqla məqsədə nail ola bilər. Əmanət kassasında əmanətçi olmaq, onun hər bir imkanından istifadə etmək əhalinin həyatında ən zəruri cəhətlərdən biridir. Bu, həm bizim üçün, həm də devlət üçün çox əlverişlidir.